dəfnə ağacının yarpaqları, lavrovlis, arıda körükdə yandırıcıq, dərmanlamada istifadə edirik. Körüyün hazırlanması bu şam qozalarıdır. Şam qozalarını qoyuruq da belə. Lavrovlisli üstdən qoyuruq. Çox qəşək yanır. Qəşək. Dərmanlamada bunu istifadə edəcəyik. Arı kovanımızı açırıq. Gör nə qəşək üstü verir. Bax, bunu da böyle de. Kovanımızı açırıq. Bax, böyle tüstü veririk. Örtürük. Dəfnə yarpağı genel salımanı təsir edir. Yəni, bu məqsəddə, bu niyyətdə. Təbii dərmanlama kimi bundan istifadə edir. Yanır. Təmizlik həyətinə kovanın üstündə təmizləyirik. Bu vaxtı qurdəmələ gəlməyi qarşısına almaq dönürdü. Mütləq arı kovanların üstü təmizlənməlidir. Ya bura çumuq qoyulmalıdır, arılar bunun üstündə hərəkət edə bilsin. Yox, hərəkət edə bilmirsə, ya məsafə olmalıdır, arı girsin, çıxsın. Arı gir, çıxa bilmirsə, mütləq təmizlənməlidir. Bir də həmin dediyimiz kimi şərbətə qatılmış kəkotu yağı. Bu qaydada kəkotu yağı ilə olan şərbətdən belə çilirik və bundan sonra və ardı ilə kaş 81 qatılmış yemimizi veririk. Bax, bu qaydada